Salam əziz dostlar, hal-hazırda gördüyünüz bir istixana deyirlər, parnikdəyik. İndi ekranda siz meyvələri görürsünüz, limonları görürsünüz, bu kinkanları görürsünüz. İndi yəqin fikirləşərsiniz ki, bu harasa talış zonasıdır, ya Lənkərandır, ya Astaradır. Amma bura nə Lənkərandır, nə Astaradır. Bura bütün dünyanın bu dəqiqə diqqət mərkəzində olan müharibənin ən qızğın getdiyi Donetsk şəhəridir. Donetsk şəhərində bizim bir həm yerimizin bağıdır. Özü gəlib Lənkərandan, öz ağızlarını da gətirib Lənkərandan. Səfər, salamlayırıq sizə, ay Səfər. Bu nədir, ay Səfər? Mən özümü laf Lənkəranda hiss elədim. Bunlar nədir bu ağızlar? Bunlar nədir bu xırdalar əkilsən? Bu xırdalar çilin gələmişəndə. Nə çilin, nə ağızlardır bunlar? Bunlar limondur hamısı. Limondur hamısı. Hamısı limondur. Bak görürsünüz az tamaşaçılar, demək şaxtada, marozda sadəcə istilik yaradılıb burada. Bu ağızlar limondur. Səbəb bu limonlar Lənkəran limonunun dadını verir ya burada fərqlidir bunların dadı? Valla mən bir dəfə oradan gələnlər hamısı deyirlər ki, heç bir fərqi yoxdur. Heç bir fərqi yoxdur. Bu torpağın elə bir bərəkəti var ki, Donbas torpağına. Hansı minerallar istəyirsən bu torpaqda var da. Bəs niyə burada mağribədə? Mağribə gedir. Bu qara torpaq üstündədir. Bu torpağı hardansa gətirirsən, elə hardan gəldi götürürsən. Yox, burada adı verin torpağıdır, torpdur. Bu limonlar eyni sortdur ya, razı-razı. Yox, burada Novogruzinski, Meri. Bu hansı sortdur? Meri. Bu meyirdir. Aa, meyirdir. Vəli. Burası bir dənə gətirib, ona görə çox böyük görürsən. Sonra başqa nə meyvələr var? Burada bir Pavlovski də varımdır. Pavlovski də limon sortudur. Vəli, Pavlovski sort da var. Hansıdır o Pavlovski? Meyir də var, Novi Gruzin də var. Pavlovski burada olmalıdır. Bir dənə ağacdır, onu ayıq diləm ki, yetişdirəm. Bundan isə biraz... Sözə qulaq az. Burada bir ağacım var, bu da Pavlovski. Burası gətirmişdir, keçənin bu illəri gətirmir. Gətirmir. Demək, istəyirik olsa burada kivi də yetişdirmək olar. Hər şey kivi, samad sabah yetişir. Həyətdə da çöldə şey var, muşmulla varımdır. Muşmulla o, yapan əzgiri deyirik, biz onu deyirik. O da gətirir meyvə. Bəli, o da gətirir. Bu, o iki üçsü, bu şeylərdir. Bu başqa sort. Kinkandır. Bu da, görürsən, bu hələ gec yetişir. O da o. O artıq yetişir. Bəli, o bir ağac yetişir. Hansı da? Bir dənə bunun dadına baxın, görün. Bu Lənkəran kinkanının dadını verir ya, vermir. Bəh, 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 bəh. Donetskdə naturalını kinkan. Nə hepsinə? Bəli. Bunlar da görsən, biraz girdə fason olur. Bu meyir deyəmsin. Bunlar meyir. Bunlar meyirdir. Görmürsən, girdədir. Yumrudur. Hə, yumrudur da. Bu, Novogruzinski qabıdır. Qabığı qalın. Qalın qabıdır. Bəli, qalın. Qabılı qalındır, baba. Bu da Novogruzinski qabılı. Hansı qabılı? Deyirlər elə əsr limon, o qalını qabıq olan. Novogruzinski də əsləm, meyir sonra tapılır. Meyir nəsə calaqdır elə bir ki, apelsinlə calaqdır. Biraz şirin fasan olur. Onun şirinliyi var. Allah kömək olsun, inşallah müharibə qutarsın. Bu... Parniki də eləyəsiz bu. Adamın fikrini saxlayandır, elə bu müharibədə fikrin, adamın fikrini saxlayır. Yaşıllıqdır, gözəlliyidir. Bir gülə ən qədər pul verirsən, bir də görürsən ki, bir həftədən sonra atırsan. Olur, bəli. Bunun yarpanı kimi komnatı təmiz eləyən yoxdur. Lüboy kvartirə də qoy. Havanı təmizləyir. Nə isə maqnit kimi bir şeydir, yapışır ona, hamısını yığır. Limonun yarpaq. Biz hiss eləmirək, əgər mikroskopla baxsa, əgər görürsən nə qədər tozlar var.
Onlar hamısı bu yaparlar, yığırlar. Onları çok cazibe cümleleri var. Onlar özlerine yığırlar. İnşallah muharebe bitsin. Bunlardan Moskova'ya da göndermeye olar. Hem limon göndermeye olar, hem ağaç göndermeye olar insanlar. Her an evinde bir ağaç olsa eğer bu istediği... Tekin muharebe dayansın. Ha. Her şey eleme olar. Tekin muharebe dayansın. Evet. İnşallah dayanır. Böyle... Ve bu ağacdan evde de demek olarak saklamak olar da eğer burada evet, yetiştirmek olursa bunlar, eğer. Aparırlar evde saklayırlar. Hem limondan derirler, çay içirler. Hem de ki güzellikdir, ağacdır. Böyle. Xeyirsiz ağaclar. Yani talışlar xeyirsiz ağacı saklamırlar. O ağac nəsə meyve vermelidir. Meyve vermədisə ona zahmet çekməyə dəyməz. Hele bu istiliğin olsa eğer 16-18 derece istiliği lüboy vaxtı. Bak görürsən burada baba. Lüboy vaxtı balacası da var, beyi de var. Görürsən göy de var, indi çiçek açanı da var. Bak bak buna bak hala. Bu Novgorizm'dir. Görürsən onun sortundan bilinir ki Novgorizm. Kalın canı. Hem yarpağından bilinir hem de böyle. Elbet. Öyle bilir işte. Allah kömür olsun. Çok sağ olun Sefer Mahmut.